Çox möhtəşəm bir evi sizlərə 97 min manatdan çəkib göstərirəm. Yerləşməsi idealdır. Bax bu ərazilərdə, dəyərli dostlar, bu qiymətə ev tapmaq mümkün deyil. Bura yataq otağı, üzr istəyirəm, zal hissədir. Evin çöl görünüşü olduqca daxili təmirdən də gözəldir deyərdim. Bax bura zal hissədir. 40-ın 40 fundament üzərində tikilmiş bir evdir. Kürsüyə qədər qoşa kubik, kürsüdən sonra blok kərpic, böyük mərtəbənin yekunda beton kəmər atılmış bir evdir, dəyərli dostlar. Otaqlarda istilik radiator vasitəsilə təchiz olunur. Deməli, radiator xətləri çəkilib, döşəməsi laminatdır. Bax, kermogranit gördüyünüz yerlərin isti döşəmədir hər biri. Buradan sanitar qovşağı göstərim. Sanitar qovşaq, dəhliz, mətbəx sahəsi isti döşəmədir. İzləmədə qalın. Deməli, evin çöl görünüşünü də sizlərə göstərirəm. Masazır qəsəbəsində yerləşir. Yeni Bakı Yaşayış kompleksinin arxa tərəfində. Kompleks daxilində bütün növ ictimai yaşayış obyektləri, rus bölməli, Azərbaycan bölməli məktəblər mövcuddur. Deməli, dəyərli dostlar, bu ərazinin birbaşa Vaz dairəsinə də çıxışı mövcuddur. Həyətyan sahəyə baxaq. Bax, belə bir iki maşınlıq həyətyan sahə var. Sot yarımda inşa olunub. Qaz, su, işıq fasiləsizdir, mərkəz kanalizasiya var. Evimizin çöl görünüşü bu qaydadadır. Bu hissələr yaşıllıq üçün nəzərdə tutulub. 97 min start qiymətli, alıcılara endirim olunacaq. Yeni Bakı Yaşayış kompleksinin arxa tərəfində, kompleksdən 400 metrlik məsafədə, Yeni Bakı parkından 400 metrlik məsafədədir. Ünvan Masazır qəsəbəsi. Buradan birbaşa Palitriyə və Vaz dairəsinə də çıxış etmək mümkündür. Əlaqə nömrəm 077 744 36 33. Sağ olun hələlik.